tək qalmaq istəyirəm. Yoruluram şəhərlərin ay-küyündən. Qaçmaq istəyirəm hərdən insanlardan, bugündən. Bezirəm. Bezirəm müdrik səbirdən. Dünyanın gərdişinə dözümdən uzaqlaşmaq istəyirəm. Özümdən. Böyük-böyük izlaslarda, haylı-küylü məclislərdə sevmirəm söz deməyi. Ya boş sözü dinləməyi. Əvəzində düşünürəm xəfif-xəfif. Bu yandasa bir hərif kürsüdən yağdırır tərif, tərif, tərif. Lüğətində yoxdur qürur, cümləsində çox azdır. Xoş mübtəda, yaxşı xəbər, amma sifət nə qədər? Sifət, sifət. Özümü ələ alıram, şeytana lənət. İçimdə boğulur nifrət ətək-ətək, tək qalmaq istəyirəm, tək. Gündəlik qayğılar başımdan aşanda, dünyanın haqsızlığı aşıb daşanda, sıxır məni şövkət də, şan da, toy da, nişan da, qaçmaq istəyirəm. Qaçmaq istəyirəm gürültülü çalçağırdan, zəngindən, fağırdan. O anda bir sadə tütək almaq və təkli yavası çalmaq keçir ürəyimdən. Gözlərimi yumuram əlacsız qalanda. Təkliyə cumuram ilk imkanım olanda. Təklik. Fikrimin süsləndiyi ən uca yüksəklik. Təklik. Xəyalımın bəsləndiyi ən xoş gerçəklik.